Sayın Cumhurbaşkanı İlham Aliyev, CNN Türkiye hoş geldiniz. Öncelikle Azerbaycan'ın bu tarihi günlerden geçtiği bir zamanda bu röportajı kabul ettiğiniz için teşekkür ederiz. Hemen vakit kaybetmeden sorularıma geçeyim ben. Öncelikle harekatta son durum nedir? Planlandığı şekilde ilerliyor mu? Ne kadar işgal altındaki toprak geri alındı? Her şey plan üzere gelir. Bugün Azerbaycan ordusu öz toprak bütünlüğünü berpa edir ve ameliyat uğurla devam edir. Artık bir şehir ve birçok köyler işgaldan azad edildi ve bu bir de onu gösterir ki Azerbaycan halkı işgalla hiç vakit barışmayacak. Biz bunu defalarca demişik. Qarabağ bizim tarihi, ezeli torpağımızdır. Ve maalesef uzun müddet ərzində aparılan müzakereler bir neticeye gelmedi, getirip çıkarmadı ve böyle olan halda elbette ki Azerbaycan kendi başına öz toprak bütünlüğünü bərpa etmeliydi ve bunu edir. Ve bildiğiniz kimi Ermeni silahlı güvveleri geçen ayın 27'sinde bize karşı yeni hücuma keçdilər, saldırı təşkil edildi və bizim bir çox şəhərlərimiz, köylərimiz atəş altındadır. Bugünə bizim 30'a yaxın itkilərimiz var, şəhidlərimiz var, sivillər arasında minə yaxın ev dağıdıldı. Ermənistan silahlı qüvvələri bizim şəhərlərimizi, köylərimizi atəşə tutur və minə yaxın ev ya dağıdıldı ya da ki büyük ziyan gördü. Yani her şey plan üzere gelir ve ümit ederim ki karşıda duran vazifeler icra edilecektir. Yine sahadaki gelişmelerden devam etmek istiyorum ben Sayın Aliyev. Şimdi Ermenistan ordusu biliyorsunuz çatışma hattının dışındaki Azerbaycan şehirlerini balistik füzelerle hedef almaya başladı. Özellikle Gence, Azerbaycan'ın ikinci büyük şehri. Buradaki yerleşim yerlerini Mingeçevir'deki mesela santrali balistik füzelerle hedef aldı. Bunun amacı neydi sizce? Bence Ermenistan ordusunun acizliği ve Ermenistan'ın hərbi siyasi yöneticilerinin cinayeti. Çünkü sivillere zorakılık göstermek, onlara karşı ateş açmak, balistik raketlerle sivil şehirlere dağıtmak hərbi cinayet sayılır. Ve bunu gösterir ki, döyüş meydanında Ermenistan görür ki, bizim önümüzde durabilmir, döyüşü kaybedir ve bizi durdurmak için iyi zamanda maksimum derecede sivil ehaliye karşı cinayet öğretmek için böyle çirkin emellere el atır. Siz de qeyd etdiyiniz kimi Gəncə şəhəri, Mingəçevir şəhəri, onlar döyüş bölgəsindən uzaqda yerləşən şəhərlərdir. Eyni zamanda döyüş bölgəsinə yaxın olan şəhərlərimiz hər gün atəşə tutulur. Ən yaxın bölgə Tərtər bölgəsidir və Tərtər şəhərinə gündə 1000-dən 2000-ə qədər mərmi, yəni mühimmat düşür və bunun əsas amacı sivillərə qarşı edilen zorakılıktır ve bu bir de Ermenistan'ın faşist mahiyetini gösterir, rejimin faşist mahiyetini gösterir. Ancak bu Azerbaycan halkına hiçbir tesir etmez. Bunun hiçbir etkisi yoktur. O bölgelerde, o şehir ve köylerde yaşayan bizim soydaşlarımız orada möhkem dayanırlar ve onların bir sözü var ki vatan sağ olsun, topraklar tezlikle işgaldan azad edilsin ve onlar sonuna kadar o yerlerde kalacak ve ordumuza manevi destek verecektir. Ermenistan'ın sivil yerleşim yerlerini vurmaya devam etmesi halinde mevcut tavrınızda bir değişiklik olacak mı? Hayır, bizim tavrımızda hiçbir değişiklik olmamalıdır. Bizim davamız Ermeni halkı ile değil. Ve ben bunu artık birkaç defa açıkladım. Bizim davamız hak davasıdır. Biz öz toprak bütünlüğümüzü berpa etmek istedik. Bunu edirik.
ve bu işlerde, bu istikamette uğurlar elde etmiş. Ve hiç zaman Azerbaycan mülki ehaliye, yani sivil insanlara müharibə etmiyor. Ve ben artık bu günlerde de demişim, bizim Ermeni halkıyla hiçbir işimiz yoktur. Azerbaycan'da binlerce Ermeni yaşıyor ve onlar bizim vatandaşımızdır. O cümleden bugün Dağlı Qarabağ'da yaşayan Ermeniler de bizim vatandaşımızdır. Bizim bütün hedeflerimiz hərbi hedeflerdir. Ve hərbi hedefleri imha etmek için bizim tam hüququmuz var. Çünkü bu hərbi obyektler bizim ordumuza, bizim şehirlerimize büyük ziyan vurur. Ona göre bizim borcumuzdur ki onları imha edip bizim əhalimizin tehlikesiz hayatını təmin edin. Şimdi Ermenistan'ın balistik füzelerle sivil yerleşim yerlerini vurması aslında bir nevi savaş suçu, ya Cenevre Sözleşmesi'ne de aykırı bir davranış. Şimdi bu kapsamda savaş suçlarına dair Birleşmiş Milletler nezdinde bir girişimde bulunmayı düşünüyor musunuz? Sahada bu suçların işlendiğine yönelik kanıtlar topluyor musunuz? Tabii ki topluyoruz. Çünkü bütün onların hərbi cinayetleri, yani hərbi suçları artık qeydə alınır. Ama maalesef beynəlxalq toplum bundan önceki dönemde Azerbaycan'a ve halkımıza karşı edilen bu savaş suçuna sessiz kalmıştır. Çünkü Xocalı katliam, yani dünyanın gözü önünde baş vermiş soygun. Ama Ermenistan'ın o vakti hərbi siyasi rehberliği buna göre məsuliyyətə cəlb edilmedi. Bizim şehirlerimizin dağıdılması, 1 milyondan fazla mültecilerin yaranması. Bütün bunlara göre beynəlxalq ya da uluslararası toplum herhangi bir harekete geçmedi. Ona göre bu mesele uzun yıllar öz həllini tapmır. Çünkü işgalçı ile işgala məruz qalan arasında hiçbir fark buyulmadı. Bugün de Ermeni silahlı güvvelerinin bizim şehirlerimizi ve yaşayış məntəqələrimizi ateşe tutması, özü de balistik raketlerle ateşe tutması hərbi cinayettir. Yani suçtur ve buna göre elbette ki Ermenistan rehberliği məsuliyyət daşımalıdır ve daşıyacaktır. Bugüne kadar şimdi birçok kez ateşkes çağrısı da yapıldı size. Siz bunlara bizzat da cevap verdiniz ama meselenin 30 yıllık geçmişini de düşündüğümüzde bu çağrıların bir sonuç vereceğini düşünüyor musunuz? Bu çağrılar, hesap edelim ki, sadece olarak ateşkes çağrıları olmamalıdır. Biz defalarca demişiz ki, işgalçı dövlete, Ermenistan'a yaptırımlar edilmeliydi. Vaxtında eğer yaptırımlar edilseydi, belki de bu mesele çoktan çözülür. Ermenistan'a karşı çok ciddi tepki gösterilmeliydi, təzim gösterilmeliydi. Sözde değil, emelde. Ama maalesef bu olmadı. Ona göre bu süreç yaklaşık 30 yıl çekti. Ve 30 yıl hiçbir sonuç vermeyen danışıklar artık mənasını itirmektedir. Ondan əlavə, son dönemdə Ermənistan hərbi siyasi rəhbərliyi həm agresiv hərəkətlərlə, eyni zamanda agresiv bəyanatlarla danışıqlar prosesini məhv etdi. Yəni, ona çox büyük zərbə vurdu. Qarabağ Ermənistandır demək, əslində müzakirələrə son qoymaqdır. Çünkü müzakirelerin esas mahiyeti ondan ibarettir ki, işgal edilmiş topraklar tədricən aşamalı qaydada Azerbaycan'a qaytarılmalıdır. Ve bu esas prinsipler təsbit olur. Qarabağ Ermənistandır demek, faktiki olarak bu sürece son koyur. Digər buna oxşar açıklamalar olur. Ondan sonra Temmuz ayında Ermənistan Azerbaycan'a dövlət sınırı istiqamətində saldırdı və bir çox hərbiçilər və bir mülki şəxs həlak oldu. Ona görə ateşkəsin sağlanması şərtlərlə təmin edilməlidir. İlk növbədə
Ermeni silahlı güvelerinin işgal edilmiş torpaqlardan çıxış təqvimi, yani çıxış cədvəli bizə təqdim edilməlidir. Bu məsələ ilə bağlı biz Minsk grupuna artıq öz mövqeyimizi çatdırmışıq. Və ümid edirəm ki, bu çağırışlar, bizim bu təkliflər cavabsız qalmayacaq. Şimdi Avrupa Güvenlik ve İşbirliği Teşkilatı Minsk grubu demişken orada Fransa'ya da bir parantez açmak gerekir sanırım. Fransa'nın bu meseledeki tutumu için ne söylersiniz? Ben artık bu meseleyle bağlı birkaç defa açıklamalar verdim. Biz her zaman Minsk grubunu bir grup kimi kabul edirdik ve bugün de belədir. Ve hesap edirdik ki bu grupa yani başkanlık, eş başkanlık eden ölkələr bir tərəf qalmalıdır. Heç bir tərəfini tutmamalıdır. Çünki əks təqdirdə onların vasitəçilik missiyası sual altına düşür. Və son hadisələrə qədər aşağı yuxarı onlar neytrallığı saxlamağa müvəffəq olmuşdur. Halbuki biz bilirik ki, bu ölkələrdə erməni lobbisi güclüdür. Ve Ermeni lobbileri bu ülkelerin hükümetlerine de təsir edə bilər ve edir. Ve bugün biz görürük ki, müxtəlif ülkelerde yaşayan Ermeniler teşkilatlanmış kaydada Azerbaycan'a qara propaganda kampanyası aparıldı. Ancak əfsuslar olsun ki, bugünlerde bazı ülkeler tarafından bir tərəfli mövqe sergilendi. Tərəf tutma halları baş verdi, bu da kabul edilməzdir. Buna görə biz öz sözümüzü demişik. Əgər vasitəçilər vasitəçi kimi qalmaq istəyirlərsə və bu məsələ ilə bundan sonra məşğul olmaq istəyirlərsə, onlar daha məsuliyyətli olmalıdır və heç bir tərəf tutmamalıdır və çalışmalıdırlar ki, bu məsələnin həllinə hesablanmış addımları atsınlar ki, tezliklə bu məsələ çözülsün və ondan sonra ateşkəs bərpa edilsin və uzun müddətli, uzun vadəli barış olsun. Fransa Cumhurbaşkanı Emmanuel Macron'un nədən özür diləməsi gərəkdiyini söylədiniz? Siz bilirsiniz ki, bizə qarşı ittihamlar səsləndi. Rəsmi açıqlamalarda səsləndi ki, sanki Azərbaycanla Türkiyə birlikdə bölgəyə terror qruplarının nümayəndələrini gətirmiş, halbuki bunun heç bir sübutu yoxdur və o açıqlamalardan artıq 10 gün keçir və bugünə qədər heç bir sübut bizə verilməyib və bu bizə qarşı edilən haqsızlıqdır. Bu yalan məlumat əsasında ifadə edilən açıqlamadır. Ya yoxlanılmamış təsdiqini tapmamış məlumat əsasında bu deyildi, ya da ki, qəsdən bu deyildi, bunu mən deyə bilmərəm. Hər halda hər bir ölkə özünü müdafiə etməlidir, özünü savunmalıdır və bizə qarşı edilən haqsızlıq təbii ki, biz tərəfdən cavablandırılır. Biz buna səssiz qala bilmərik. Eyni zamanda başqa bir açıqlama da olmuşdur ki, Azərbaycan Dağlı Qarabağı fəth etmək istəyir. Bu da tamamilə beynəlxalq qanunlara zidd olan, aykırı olan bir açıqlamadır. Çünki Dağlı Qarabağ bizim torpağımızdır. Nasıl bir ölkə kendi torpağını fəth edə bilər? Bu kimi sözlər tamamilə Minsk qrupunu mandatına zidd olan açıqlamalardır. Biz sadəcə olaraq istəyirik ki, Azərbaycan qaçqınları, mültəcilər, hansılar ki 30 ilə yaxın öz evlərindən didərgin salınmışlar, onlar öz evlərinə qayıtsınlar. Azərbaycanın torpaq bütövlüyü təmin edilsin və Azərbaycanın torpaq bütövlüyü başqa ölkələrin torpaq bütövlüyündən az əhmiyyət, az önəm daşınır. Kara propagandadan bahsetmişken oradan devam edeyim ben. Bu Azerbaycan bu karşı harekatı başlattığından beri aslında Azerbaycan'a yönelik de özellikle sosyal medyada bir kara propaganda yürütülüyor. Bunlar için ne söylersiniz? Elinizde buna dair nasıl kanıtlar var?
Bilirsiniz ki, bilirsiniz bize karşı kara propaganda uzun iller arasında aparılır. Bunun birkaç sebebi var. Onlardan biri de odur ki Azerbaycan dünya çapında müstakil, yani bağımsız siyaset yapar. Bizim siyasetimizin merkezinde Azerbaycan halkının çıkarları dayanır ve biz başka ülkelerin elinde alet olmamışız, olmak da istemeyiz ve olmayacağız. Ve bugünkü Azerbaycan'ın gelişmesi, bütün istikametler üzere elde edilmiş gelişmeler gösterir ki Azerbaycan hak yolundadır. Bakın bizim uluslararası ilişkilerde büyük uğurlarımız var. Bugün Azerbaycan dünya çapında mesuliyetli ve itibarlı ülke kimi tanınır. Biz hal-hazırda Birleşik Milletler Teşkilatı'ndan sonra ikinci büyük uluslararası tesisata Bağımsızlar Hareketi'ne başkanlık edirik. 120 ülkenin desteğiyle buna biz nail olabilmişik. Azerbaycan bugün Avrupa ile Asya arasındaki hem siyasi, hem coğrafi, hem enerji köprüsüdür. Yani bütün bu uğurları biz o cümleden bağımsız siyaset sayesinde elde etmiş. Bazı ülkelerin hoşuna gelmir, bazı ülkeler Azerbaycan'a yukarıdan aşağı bakma çalışırdılar. Ancak bizim gerçekli mülkiyimiz buna imkan vermedi. Ona göre bize olan baskıların sebeplerinin biri de mecbudur. Ki bağımsız siyaset aparırız, öz yolumuzla gidirik. Hiç kimin sözüyle oturup durmuruk, hiç kimin karşısında da baş eğmirik. Ve diğer sebepler de var. Bu çok uzun bir söhbettir. Ayrı musahibenin mevzusu olabilir. Ve bu hadiseler baş veren kimi hemen bize karşı müntezem olarak kara propaganda aparanlar, geri hükümet teşkilatlar ve bazı ülkelerin daireleri, medya numaraları harekete geçtiler ki Azerbaycan'ın imajı lekelensin, bize çamur atılsın, olmayan yalanlar bizim hakkımızda uydurulsun ve böyleliyle informasyon mekanında bu münakişeyle bağlı yanlış bir rey, yanlış bir fikir yaratılsın. Biz elbette ki tek başına bize ünvanlanan bu ithamlara mübarize apararak müeyyen uğurlar elde etmişiz. Ancak bizim de imkanlarımız mehdut. Birçok hallarda bizim sesimiz işitilmir. Bize beynalxalq platforma verilmir. Uluslararası büyük medya kurumları daha çox Ermənistan tərəfini tuturlar və münaqişə ilə bağlı yalan məlumatlar yayırlar. Ona görə fürsətdən istifadə edərək qardaş Türkiyənin media mənsublarına təşəkkürümü bildirmək istəyirəm ki, bu günlərdə bütün dünyaya bu savaşla bağlı həqiqətləri çatdırır. Canlı efirdə məlumatlar verir. Dağıdılmış şəhərlər, o düşen füzeler, Gence şehri, Mingeçevir şehri, Tertar şehri, yani daha çok Türkiye medya kurumları tarafından verilen bu malumat dünyada bu münakişeyle bağlı daha adaletli fikrin yaranmasına hizmet gösterir. Sayın Aliyev, harekat başlamadan birkaç gün önce Amerika'da, New York'ta Birleşmiş Milletler Genel Kurulu'nda liderlere seslendiniz, dünyaya seslendiniz. Orada yaptığınız konuşmada bazı terörist grupların Ermenistan'a sevk edildiğini açıkladınız ve bu konuya dikkat çektiniz. Özellikle bu konunun takip edilmesini vurguladınız. Bu açıklamanızdan 3 gün sonra da Ermenistan Azerbaycan'a saldırı başlattı. Şimdi bu konuyla ilgili Azerbaycan olarak elinizde ne tür istihbarat var? Mən o konuşmamda eyni zamanda bildirmiştim ki, Ermənistan yeni savaşa hazırlaşır, bizdə olan məlumat bunu göstərir və Ermənistan durdurulmalıdır. Və o ki, qaldı Ermənistanda terror təşkilatlarının kamplarının
deməli mövcudluğuna bu məlumatlar bizdə əvvəldən də olub. Hangi terror qruplar efendim? İlk növbədə PKK terror qruplarının kampları Ermənistanın işğal edilmiş Azərbaycan torpaqlarında mövcud idi və bizdə olan yeni istihbarat məlumatları onların bir hissəsi artıq mətbuata, yəni basına da açıqlandı. Onların danışıqları, onların təmasları haqqında artıq sənədlər var və audio məlumat var. Və bu bizdə heç bir yəni şübhə doğurmayan bir məsələ idi. Çünki Ermənistan terrorist ölkədir. Birinci Qarabağ savaşı dönəmində bizə qarşı onlarca terror aktı törədilmişdir. Metrolarda, avtobuslarda, ondan sonra gəmilərdə yani bu Erməni terroru dünyada yani məşhur olan bir mənfur fakt kimi hesab edirəm ki dünya tərəfindən qəbul edilməlidir. Fransa'da törədilmiş Fransa aeroportunda 80-ci illərdə törədilmiş terror aktının müəllifi, yani o terror aktını törədən sonra Ermənistana verildi, iadə edildi. Ondan sonra sərbəst buraxıldı və o qəhrəman hesab olundu. Ona görə bu gün də müxtəlif ölkələrdən Ermənistana terroristlər axışır. Yaxın Şərqdən və bizdə olan məlumata görə bəzi Yaxın Şərq ölkələrindən orada yaşayan ermənilər və digər qeyri millətlərdən olan insanlar Ermənistana axışır ki, Azərbaycana qarşı bu haqsız savaşa qoşulsunlar. Şimdi bu Agit Minsk qrubuna tekrar dönmək istiyorum. Onun taraflarından bir tanesi de Rusya, eş başkanlarından bir tanesi de Rusya. Rusya'dan bölgede nasıl bir beklenti içindesiniz? Rusya'da AGK'in Minsk grubunun eş başkanı kimi tabii ki bu vasitəçilik missiyasını icra edir. Bu məsələlə bağlı bizdə hər hansı bir sorun yoxdur. Eyni zamanda bu üç eş başkan arasında Rusya tək ölkədir ki, bizimlə qonşudur. Və təbii ki, Rusiya ilə bizim uzun tarixi münasibətlərimiz var və indiki dönəmdə Rusiya həm Ermənistanla, həm Azərbaycanla ilişkilərini gəlişdirir və bu çox önəmli faktor. Ona görə nə iki tərəfli formatda, nə də ki Minsk qrupu çərçivəsində hər hansı bir sorun yox və bu hadisələr dönəmində də Rusiyanın mövqeyi məsuliyyətli mövqedir. Sayın Cumhurbaşkanı, İran bu məsələnin nərəsində? İran rəsmiləri Azərbaycanın haqq işini dəstəklədi. Bir iki gün bundan əvvəl İranın rəsmi şəxsləri açıqlamalar vermişlər ki, işğala son qoyulmalıdır. Azərbaycanın torpaq bütövlüyü bərpa edilməlidir və bizim qaçqınlarımız, mültəcilər öz torpaqlarına qayıtmalıdırlar. Bu da ədalətli mövqedir. Peki bu süreçtə Amerika Birleşik Devletleri Başkanı Donald Trump'la hiçbir iletişiminiz oldu mu? Siz Amerika'nın bu süreçtə olması gerektiğini düşünüyor musunuz? Amerika'da zaten Minsk grubunun eş başkanıdır və digər iki eş başkanla bərabər bu işlərdə iştirak edir. Amerika prezidenti ilə mənim hər hansı bir təmasım olmamışdır. Ancaq Amerikanın üst düzey yetkililəri bu işlərlə bağlı, bu hadisələrlə bağlı təbii ki, öz fikirlərini bildirmişlər. Eyni zamanda hörmətli Donald Trump da bu məsələ ilə bağlı açıqlama vermişdir. Hesab edirəm ki, tam məntiqli bir açıqlamaydı. Və Amerika ilə bizim iki tərəfli formatda ilişkilərimiz uğurla inkişaf edir. Bir çox alanlarda biz tərəfdaş kimi fəaliyyət göstəririk. Və təbii ki, Amerika super dövlət kimi bu məsələlə də bağlı öz sözünü deyir və biz Amerikanın mövqeyindən də razıyıq. Şimdi Temmuz ayında Ermənistan
Tovuz şehrine bir saldırı düzenledi. Şimdi bu harekat sırasında yine sivil yerleşim yerlerini vuruyor. Bunun Ermenistan'ın Azerbaycan'ı provoke etmek için yaptığını söylemiştiniz az önce. Provoke etmesinin dışında şimdi bu noktaların vurulması, özellikle Tovuz kentinin ya da Mingeçevir'de elektrik santralinin hedef alınması, bu gibi noktaların vurulması aslında bölgedeki enerji güvenliğini de tehdit altına sokuyor mu? Bu enerji hatlarının hedef alınması anlamına gelir mi? Özellikle Bakü, Tiflis, Ceyhan boru hattından bahsediyorum, TANAP projesinden bahsediyorum. Bunlar için ne söylersiniz? Tabii bu da Ermenistan'ın hedeflerinden biridir ve bunu onlar gizletmediler ve aynı zamanda bu hadiselere kadar Ermenistan rehberliği tarafından verilen açıklamalarda gösterilmiştir ki onlar bizim strateji, enerji, infrastrukturumuzu vurmak fikrindediler. Boru hatlarını, aynı zamanda Sengeçal petrol gaz terminalini, hangisi dünya çapında en büyük petrol gaz terminallarından biridir. Ve Tovuz hadiseleri aslında onun sebeplerinden biri de o idi. Yeni Azerbaycan topraklarını işgal etmek, ondan sonra müzakere masasında öz mövqelerini güçlendirmek, aynı zamanda bizim strateji enerji hatlarımıza ya yakınlaşmak ya da ki onları kontrol altına almak ve ondan sonra bize dikte etmek. Ona göre bu Ermeni devletinin planlarında her zaman olan bir meseledir. Onlar bunu gizletmirler. Mingeçevir santralının vurulması da bu planın bir terkip hissesidir. Çünkü Mingeçevir santralı nəinki Azerbaycan'ın, bütün Güney Qafqaz'ın en büyük santralıdır. Ve bakmayarak ki biz son iller ərzində bir çox santrallar inşa etmişik, bugün Mingeçevir bizim en büyük santralımızdır ve ülkemizin büyük hissesinin elektrik enerjisini o təmin edir. Eğer o sıradan çıksaydı, tabii ki enerji meselelerinde müeyyen problemler çıkabilirdi. Ve bugün Azerbaycan hem ham petrol, hem tabii gaz, doğal gaz, hem de elektrik enerjisi ihracıdır. Yani bizde üretilen elektrik enerjisinin artık hissesini biz ihraç edelim. Ve bu bizim iktisadi potansiyelimize hesablanan bir adımıydı. Bir daha Ermenistan rejiminin cinayetkar mahiyetini bütün dünyaya gösterir. Sayın Aliyev, Dağlık Karabağ'da ne kadar Azerbaycan nüfusu var? Dağlık Karabağ'da bugün bir tane de Azerbaycanlı yoktur. Hepsi kovuldu. Hem Dağlık Karabağ arazisinden hem de ki Dağlık Karabağ'ın, Dağlık Karabağ bir özerk vilayet idi Sovetler döneminde. Onun dışında 7 bölgeden de bütün Azerbaycan nüfusu kovuldu. Sovetler döneminde 80'li yıllarda, 80'li yılların sonunda Dağlık Karabağ'ın nüfusunun %25'i Azerbaycanlılar idi. Şuşa şehri %98 seviyesinde Azerbaycanlılardan ibaret idi. Bu bizim qədim tarixi şehrimizdi. Ve birinci aşamada Şuşadan Azerbaycanlılar kovuldu. Ondan sonra Xankendi'den, diğer şehir ve köylerden. Ondan sonra Dağlı Qarabağ'ın dışında olan 7 bölgeden de bütün Azerbaycan əhalisi, Azerbaycan nüfuzu kovuldu. Ve bugün Dağlı Qarabağ'da ve etraf bölgelerde Azerbaycan nüfuzu yoktur. Biz şimdi qayıdacağıq. Biz 4 sene bundan önce artık qayıdışa başlamışıq. Ancak indiki bu tokuşmalar başa çatandan sonra biz elbette ki o bölgelere qayıdacağıq. Azerbaycanlılar Karabağ'ın işgal altındaki topraklarından kovuldu dediniz. Ama aslında Azerbaycan'ın kendi topraklarında da hatırı sayılır bir Ermeni nüfusu da yaşıyor. Evet. Bunun için ne söylersiniz?
Bu da təbiidir, çünki Azərbaycanda bir çox millətlər yaşayır, bir ailə kimi yaşayır və dünya çapında Azərbaycan multikultural ölkə kimi tanınır və həm Birləşik Millətlər dövlətləri, eyni zamanda digər humanitar sahədə fəaliyyət göstərən uluslararası təşkilatlar bunu qeyd edirlər. Azərbaycan tolerantlıq, milli, dini, dözümlülük məkanıdır və o cümlədən bizdə bugün minlərcə ermənilər yaşayır, onlar bizim vətəndaşlarımızdır və onlar normal, yəni hər kəs başqa bir millət kimi yaşayırlar. Və əlbəttə ki, bu müharibə, bu münaqişə başa çatandan sonra mən əminəm ki, bugün Dağlı Qarabağda yaşayan ermənilər də, onlar da bizimlə bərabər yaşayacaqlar. Azərbaycan çox millətli ölkədir, tarixən belə olub və hesab edirəm ki, bu bizim böyük avantajımızdır, üstünlüyümüzdür. Amma Ermənistanda heç bir başqa millət yaşamır. Ermənistan dünya çapında çox nadir ölkələrdəndir ki, orada nüfuzun 99%-u ermənilərdir. Bütün digər millətlər oradan qovuldu. Azərbaycanlar ilk növbədə qovuldu. Ondan sonra digər millətlər qovuldu və bu mono dövlətdir. Və onu bir də onu göstərir ki, bu irqçi dövlətdir. Heç bir başqa millətin nümayəndəsi orada yaşaya bilmir. Ya kəndi oradan çıxır, o əziyyətə dözməyərək, ya da ki, zor gücü ilə oradan çıxarılır. Sayın Cumhurbaşkanı, birkaç sorum kaldı. İzninizle onları da sorayım. Şimdi sahaya geri dönecek olursak, harekata geri dönecek olursak, özellikle insansız hava araçlarının ve silahlı insansız hava araçlarının Azerbaycan ordusu envanterine katılması, dahil edilmesi nasıl bir fark yarattı efendim? Çok büyük fark yarattı. İnsansız hava araçları, Türkiye istehsalı olan araçlar, çox müasir, çağdaş texnologiyalar əsasında yaradılmış bir silah növüdür və dünyada cəmi bir kaç ölkə var ki, belə imkanlara malikdir və bu da Türkiyənin həm texnoloji, həm iqtisadi, həm intellektual potensialının təzahürüdür. Və əlbəttə ki, belə imkanların bizdə olması bizim işimizi kolaylaşdırır və bizim insanlarımızın, bizim əskərlərimizin həyatını deməli qurtarır. Çünki bunlar olmasaydı, həmən o yuxarıdan vurulan tanklar, toplar və digər erməni texnikasını biz gərək aşağıdan vuraydıq. O da çox böyük can kaybına gətirib çıxara bilərdi. Həm bizə avantaj sağlayır, eyni zamanda can kaybın yüksək rəqəmlərlə ölçülməməsi üçün də bizə böyük avantaj sağlayır. Onların texnologiyası mükəmməldir. Şimdi bu hava savunma sistemlerinden bahsetmişken devam etmek istiyorum. Ermenistan'ın elinde özellikle Rusya'dan alınan gelişmiş hava savunma sistemleri var, S-300'ler gibi. Ancak Azerbaycan ordusunun elinde yine savunma sistemleri var, ancak bu silahlar yok. Sizce bu bir çifte standart yaratıyor mu? Hayır, bizdə S-300 hava hücumuna qarşı qurğular var. Biz onları Rusiyadan almışıq və Rusiyadan da bir çox silahlar almışıq. Burada heç bir məhdudiyyət yoxdur. Ona görə çifti standartlardan mən söyləyə bilmərəm, deyə bilmərəm. Yalnız biz fərq ondadır ki, biz bunu parayla alırıq və bu da çox bahalı sistemlərdir. Ermənistan da bir çox hallarda bedava alır. Parasız alır. Yəni, hədiyə kimi alır, ya da ki, kredi şəklində alır, amma o kredi kağız üzərində qalır, o kredi qaytarılmır. Və təbii ki, əgər Ermənistana bedava bu pahalı silahlar verilməsəydi, Ermənistanın buna yəni, sahib olması söz konusu ola bilməzdir və bu münaqişə çoxdan çözülərdi. Çünki Ermənistanın silahlanması və parasız silahlanması onlarda bir əminlik yarattı ki, onlar bu toprakları əbədi işğal altında saxlaya bilər. Yəni, fərq bundadır. Ancaq bizim də imkanımız var ki,
Rusiyadan silahlar alaq və biz başqa ölkələrdən də silahlar alırıq. Bu məsələ ilə bağlı hər hansı bir məhdudiyyət yoxdur. Bəzi ölkələr var ki, onlar bizə ambargo qoyublar. Ancaq bu bizə o qədər də böyük problem yaratmır. Çünki indi silah bazarı daha da çox şahələnmiş bazardır. Coğrafiyası da genişlənir. Və mən bu yaxınlarda demişəm ki, bugün Türkiyənin savunma sənayesi o qədər hızla gəlişir ki, ümid edirəm ki, gələcəkdə bizim Türkiyə silahları ilə təchizatımız daha da yüksək səviyyə qalxacaqdır. Şimdi bizim burada dikkatimizi çeken bir noktaya değinmek istiyorum. Nereye gitsek Bakü'de veya çatışma bölgesinde, Terter'de, o bölgedeki şehirlerde de Azerbaycan bayraklarının yanında Türk bayraklarını da görüyoruz her yerde. Bunun için neler söylemek istersiniz? Bu aslında her zaman belaydı. Çünkü Türkiye bizim için tekçe müttefik ve en yakın ülke değil. Türkiye bizim için kardeş ülkedir. Necə ki Azerbaycan Türkiye için. Və Türkiyə bayrağı bizim üçün əziz bayrağdır. Azərbaycan bayrağı qədər bizim üçün əzizdir. Ancaq təbii ki, bu münaqişə zamanı, bu çatışmalar zamanı Türkiyənin net tavrı, Sayın Cumhurbaşqanı, mənim qardaşım Rəcəb Tayyip Erdoğanın açıqlamaları, Azərbaycana göstərilən dəstək, Türkiyədən gələn, deməli, insanların dəstəyi ki Azərbaycan yalnız deyil sözləri əlbəttə ki Türkiyə olan məhəbbətini daha da artırdı və siz də bunun şahidisiniz ki bütün bölgələrdə Türkiyə-Azərbaycan bayraqları bir yerdə dalğalanır və eyni zamanda bugün Türkiyədə də Türkiyə-Azərbaycan bayraqları bir yerdə dalğalanır və mənə göstərilən o video kadrlar da çox bizi duygulandırır, çox bizi məmnun edir ki, bizim türk qardaşlarımız orada arabalara Türkiyə-Azərbaycan bayraqlarını deməli qoymuşlar, ondan sonra binalara. Yəni bu bir qardaşlıq rəmzidir, dayanışma rəmzidir. Türkiyə qədər Azərbaycanı dəstəkləyən ikinci ölkə yoxdur. Və Azərbaycan qədər Türkiyəni dəstəkləyən dünyada ikinci ölkə yoxdur. Bizim böyük sərvətimizdir. Son sorumu soracağım Sayın Cumhurbaşkanı. Şu anda karşınızda benim yerime Ermənistan Başbakanı Paşinyan olsaydı ona ne söylərdiniz? Ona mənim əslində sözüm yoxdur. Çünki mən onunla dəfələrcə görüşmüşdüm. Və iki sənə bundan öncə o hakimiyyətə gələndən sonra bizim ilk təməslarımızda hesab edirəm ki, bizim aramızda çox yaxşı söhbət olmuşdur. Mənim də ümidlərim var idi ki, o yeni bir başkan kimi Ermənistanın işğalçılıq siyasətinə düzəlişlər edəcəkdir. Dəyişikliklər edəcəkdir. Anlayacaqdır ki, bu münaqişə çözülməsə bölgəyə barış gəlməyəcək və o inqilab zamanı yani çevriliş, yani dərbə zamanı hakimiyyətə gəlmiş bir insan kimi və böyük vədlər vermiş bir insan kimi o vədləri tuta bilməyəcək, yerinə yetirə bilməyəcək. Çünki Azərbaycanla Ermənistanın ilişkiləri əgər normallaşmasa, Ermənistanın iqtisadi gəlişməsi söz konusu deyil. Və ümid edirdim ki, o bunu anlayır və Ermənistandan gələn ilk mesajlar çox müsbət idi, yəni olumlu idi. Biz də təmkinlik göstərdik, biz də onların ricasını nəzərə alaraq atəşkəs rejimini möhkəmləndirdik və demək olar ki, son iki il ərzində atəşkəs rejimi ən yəni möhkəm saxlanan rejim idi. Bunu Minsk qrupunun eş başkanları da öz açıqlamalarında qeyd etmişlər. Ancaq sonra nəyi gördük? Onu gördük ki, o bizi aldatdı. Amma siyasətdə hesab edirəm ki, bu çox yanlış bir yoldur. Aldatmaq olmaz. Bizim sözümüz imzamız qədər keçərlidir. Ancaq bizə verilən sözlər yalan çıxdı. Və onun tərəfindən Qarabağ Ermənistandır və nöqtə deməsi
müzakerelere faktik olarak son koydu. Ondan sonra diğer provokatif açıklamalar, o cümleden ki Azerbaycan Dağlı Karabağ'la, yani o sözde olan dırnak arası Dağlı Karabağ Respublikası ile danışıklar aparmalıdır. Bu da danışıklar formatına vurulan zərbəydi. Təkcə biz yox, Minsk qrupu da bunun əleyhinə çıxmışdır. Ondan sonra da hərbi provokasiyonlar Temmuz ayında Tovuzda, ondan sonra Ağustos ayında sabotaj qrupunu göndərdilər və keçən ay artıq geniş çaplı saldırı düzenlədilər. Ona görə mən ona bütün sözlərimi demişdim. Mənim sözüm erməni xalqınadır ki, onlar öz hökumətini məsuliyyətə cəlb etsinlər. Onlardan atəşkəsi, işğala son qoyulmasını tələb etsinlər. Öz evladlarını, öz çocuklarını müharibə göndərməsinlər, Azərbaycana göndərməsinlər. Çünki bugün sözdə olan Dağlı Qarabağ Cumhuriyyətinin, dırnaq arası Cumhuriyyətin ordusunun 90% Ermənistan vətəndaşları tərəfindən təşkil edilir. Yəni, Dağlı Qarabağ ordusu anlayışı yoxdur. Nə üçün Ermənistanda doğulmuş bir insan gedib Azərbaycan topraqlarında bizə qarşı vuruşmalıdır? Ona görə mənim sözüm erməni xalqınadır ki, biz necə ki bugün Azərbaycanda ermənilər rahat yaşayır, bundan sonra da yaşayacaqlar. Onların normal yaşaması üçün Azərbaycan dövləti hər şeydir. Və Ermənistan rəhbərliyinə, yəni yöneticilərə bir sözüm var ki, nə qədər tez siz işğal edilmiş torpaqlardan çıxsanız, sizin üçün o qədər də iyi olacaq. Sayın Cumhurbaşkanı, bu tarihi günlerde harekatın devam ettiği bu zamanda çok önemli açıklamalarda bulundunuz. Tüm açıklamalarınız için, tüm röportaj için bir kez daha CNN Türk adına çok teşekkür ederim. Ben de size teşekkür ederim. CNN Türk demek olar ki her gün güzel röportajlar yayımlayır ve hem canlı hem o stüdyolarda müzakereler, ondan sonra önemli insanların bu müzakerelere katılması ve bir mənalı Azerbaycan'a gösterilen desteğe göre kanalınıza teşekkürümü bildiririm ve bütün Türkiye'nin basın toplumuna teşekkürümü bildiririm ki onlar bu ağır günlerde bizimle bir yerdediler. Çok sağ olun. Tekrar teşekkürler. Sağ olun. Teşekkürler.